bildiririk, bildiririk. Müəllimə də öz minnətdarlığımızı bildiririk. Yəni qızıl vaxtın bizə ayırdı. Yəni təşəkkür edirəm müəllim, biz tələbələrə qızıl vaxtınızı ayırdığınız üçün. İnşallah ki bundan sonraki dönemlerde, yani pandemiya döneminden sonraki vaxtlarımızda sizi canlı görüb, sizinlə canlı ünsiyyətdə olmaq biz tələbələr üçün təbii ki xoş olar və əvəzsiz olar. Təbii ki, deməli İlham müəllimin kiçik yaşlarından ta indiki günə kimi, yəni bizim topladığımız məlumatlardan, bizə gələn məlumatlardan kiçik bir video rolik var İlham müəllimlə bağlı. İstəyir, yəni uşaqlarımıza onu təqdim edək. Ondan sonra İlham müəllim özün, yəni öz dilindən işləyib bizə tanıdar və daha yaxından keçmişini bilər İlham müəllimin. Elə verirəm, zəhmət olmasa verərsiniz. Kiçik bir video rolik idi, yəni İlham müəllimin nailiyyətləri ilə bağlı kiçik bir video rolik idi. Müəllim, deməli uşaqlar İlham müəllimin də özü haqqında danışacaq, yəni həyat hadisələrini danışacaq, ümumiyyətlə nailiyyətləri barədə danışacaq. Sizin nə sualınız olsa, yəni səsi açıb mümkün olmasa, təbii ki əl qaldıracaqsınız və sizin səsiniz avtomatik olaraq açılacaq. Açıldıqdan sonra sualı səsləndirəcək. Siz yox, əgər sualı səsləndirməyə hər hansı bir çəkinəcəyiniz varsa, YouTube linki atılacaq indi qrupa və o YouTube linkindən siz ora suallarınızı qeyd edin və səsləndiriləcək orada. Məlim, buyurun, indi sözü sizə verək, səbəbkara verək. Məlim, interneti gedib, yoxsa? Məlim, buyurun. Salamlayıram mən də hər birinizi, əziz tədbir iştirakçıları. Mən Səkiyev İlham Əzizahoğlu martın 3-də 1980-ci ildə Sumqayıt şəhərində dünyaya göz açdım. Adi bir Azərbaycan ailəsində, ailədə 4 qardaş bir bacı idi. Qardaşlardan ən balacası mən idi, məndən sonra bacım oldu. İdmana gəlişim oldu, böyük qardaşım Fikrətin sayəsində, o güləşçi idi. Mən də güləşə 10 yaşında qoşuldum, həmin bir yerdə getdim, güləş, sərbəst güləşdən məşğul olmağa başladım. Bir sonra məşqimiz getdi xaricə, məşqimiz də aldı və 2095-ci ildə mən başladım judo idmanı ilə məşğul olmağa. Sumqayıt şəhərində Mehdi Hüseynzadə adına şəhər stadionu judo idmanını seçdim, orada
məşqlərini davam elədim. Qısa müddətdə Respublika daxili uğurlarım da oldu. Dəfələrlə şəhər çempion oldum, Respublika mükafatçısı. Son yarışım oldu 98-ci il iqnayında. Azərbaycan kubokunun qalibi oldum və bir ay sonra mən yaşım tamam olmuşdu, həqiqi hərbi xidmətə çağrıldım və hər bir Azərbaycan oğlu kimi mən də yollandım vətənə borcu verməyə. 98-ci il iyul ayının 2-sində həqiqi hərbi xidmətə çağrıldım. Beyləqan rayonu Ensali hərbi hissədən mənə yəni seçilirdim öz yaşıdlarından, idman göstəricilərimə görə mən kəşfiyyat tablını seçdilər və orada hərbi qulluğumu davam elədim. Nümunəvi xidmətinə görə fəxri fərmanlarla da təltif olunmuşdum. 99-cu il fevral ayının 4-də isə Füzuli rayonu Aşağı Abdurrahmanı kəndi istiqamətində döyüş tapşırığı yerinə yetirən zaman düşmən snayperinin gülləsinə tuş gəldim. Güllə sol gicgahından daxil olub sağ gicgahından çıxdı. 5 gün koma vəziyyətində qaldım. Həkimlər, hətta valideynlərimə dedilər, gedin hazırlığınızı görün. İdmançı da onu rüyrəyə dönür, 3-4 günə öləcək qalmayacaq. İndi valideynlərin vəziyyətini bir anlıq siz təsəvvür edin. Şükür olsun Allahın böyüklüyünə, 5 gün sonra mən anamın səsinə qovmadan ayıldım. Lakin anamı görə bilmədim. Bu yaralanma nəticəsində mən görmə qabiliyyətimi tamam itirdim. Və evimizə 1-ci qrup Qarabağ müharibəsi 50 kimi döndüm. Həmən vaxtlar biraz çətin idi bu vəziyyətə alışmaq. 18 yaşım, hələ 19 yaşım tamam olmamışdı. Lakin ailəm, qardaşlarım, dostlarım yanımda oldu. Məni dəstəklədilər. 3 il reabilitasiyadan sonra 2002-ci ildə mən Milli Paralimpiya Komitəsini tapdım və orada 2002-ci il noyabr ayının 1-dən yenə Sumqayıt şəhəri Mehdiçilzadənin stadionunda yenidən məşqlərə başladım, böyük idmana qayıtdım. Lakin bu dəfə Paralimpiya hərəkatında və sonraki fəaliyyətimdəki göz qabağındadır. Qardaş, biraz əvvəl qeyd elədi bütün qazandığım uğurları, qələbələrimi. Afina Paralimpiya oyunlarında ilk judoçu idim, Azərbaycanı təmsil edən və sentyabr ayının 20-sində 2004-cü ildə qədim Ellada torpağında mənim qələbəmin şərəfinə Azərbaycan dövlət himni sədalar altında 3 rəngli bayrağımız ucaldı və həmin anda mələbələm ki, mənimlə xoşbəxt insan ola bilməzdi. Və Azərbaycan idmanının tarixində də ilk bütün idman növrəndə ilk Paralimpiya çempionu kimi də daxil oldum. 2008-ci ildə bu titulu qorumaq üçün Pekin Paralimpiya oyunlarında da yəni hazırlaşdı və orada da titulumu qorudum və ilk 2 qat Paralimpiya çempionu kimi də Azərbaycan idman tarixinə yazıldı. London Paralimpiya oyunlarında bürünc medalla vətənə döndüm. Rio Paralimpiya oyunlarında səhətimdə müəyyən problemlər oldu, lakin Cənab Prezidentə də orada yarışdan sonra mənə qəbul eləyəndə komandanı orada qeyd elədim ki, Azərbaycan əskəri heç vaxt təslim olmayan, yaralansa da döyüşür, axıracan döyüşür. Mən də axıracan döyüşdüm və Rio'da 5-ci oldum və Cənab Prezident onda da mənə fəxri diplomunu təltif elədi. 7 dəfə Avropa çempionu olmuşam. Dəfələrlə Dünya Kubokunun çempionu olmuşam, 2 dəfə dünya çempionu. Bunlara görə dövlət mükafatlarından 2008-ci ildə 2-ci Paralimpiya çempionunda Cənab Prezident mənə şöhrət ordeni ilə təltif elədi. 2012-ci ildə Paralimpiya oyunlarının qaydanda mənə tərəqqi medalını təltif elədi. 2015-ci ildə ilk Avropa oyunlarında yəni çempion olanda orada da mənə Cənab Prezident üçün növbəti dəfə şöhrət ordenini təltif elədi. Və orada mənə şöhrət ordenini verəndə mən deyim ki, Cənab Prezident mənə 7 il bundan qabaq vermişdir şöhrət ordenini. O da mənə dedi ki, İlham, Azərbaycan, sən bundan artığına layiqsən və mənə təbrik elədi, qucaqladı. Və bu yaxınlarda, fevral ayında bizdə Milli Paralimpiya Komitəsinin yaranmasının 25 illiyi idi. Ona görə də Cənab Prezident məni vətənə xidmət 3-cü dərəcəli ordenlə təltif elədi. Sağ olsun Cənab Prezident, yəni bugün idmana, idmançılığa olan diqqət və qayğı yüksək səviyyədədir Azərbaycanda. Dünya heç bir yerində idmançılara, idmana olan belə diqqət, qayğı yoxdur. Dövlət mükafatlarına 2012-ci ildə Heydər Əliyev Fondu tərəfindən Heydər Əliyev Fondunun beynəlxalq Qızıl Sinan mükafatına layiq oldum ilk
idmanda göstərdiyim nailiyyətlərə görə 2009-cu ildə mən əməkdar idman ustası Nazirliyi tərəfindən verildi və 2019-cu ildə isə əməkdar məşqçi adı aldım. 2018-ci ildə Bakıda keçirilən Dünya Çempionatında Beynəlxalq Cüdo Federasiyası məni 7-ci danla təltif elədi. Cüdoda, idmanda idmançıların qazana biləcəyi ən yüksək dan 7-cidir və onu Beynəlxalq Cüdo Federasiyasının prezidenti şəxsən mənə təqdim elədi bizdə Bakıda keçirilən Dünya Çempionatında. Hal-hazırda təlim məşqdə inşallah Tokyo Paralimpiya oyunlarına hazırlaşırıq və çalışacaq orada da Azərbaycanı layiqincə təmsil edəyə, üç rəngli bayrağımızı zirvələrə qaldıraq. Bir şey vurgulayım ki, bu müzəffər ordumuzun qələbəsi ardınca inşallah idmançılarımız da Tokyo'dan Olimpiya və Paralimpiya oyunlarına çalışacaqlar. Azərbaycan layiqincə təmsil edəsinlər, sürəkli bayrağımızı zirvələrə qaldırsınlar. Biz çox xoşbəxt insanlarıq ki, biz bu şanlı qələbənin şahidləri olduq. Cənab Prezidentin başçılığı altında ordumuz bu qələbəni bizə, qələbə sevincini bizə yaşatdı. Təbii ki, müharibə varsa orada itkilərimiz də olacaq. Allah Taala bütün şəhidlərimizə rəhmət eləsin. Olan ailələrinə Allahdan səbir diləyirik. Yaralı qazi qardaşlarımıza da Allahdan şəfa diləyirik. Deməli, müəllim, necə deyim, həyat yolunuz çox təsirlidir. Yəni, yəni, müharibədə necə deyək, zədə aldıqdan sonra idmana yenidən, necə deyim, idmana daha çox motivasiya olub, yenidən idmanla bağlı kariyerinizi davam elətdirmək. Yəni, həqiqətən bu bir ürək istər, nə bilim, hər şeyi gözə alıb, yəni, necə deyək, sadəcə görmə əngəlli deyək. Yəni, ümumiyyətlə, görmə əngəlli biri, yəni, bu idman sahəsində, paralimpiya sahəsində bu qədər uğurları, təbii ki, bütün tək biz tələbələr yox, bütün Azərbaycan xalqının fəxridir. Yəni, bütün Azərbaycan xalqı sizlə fəxr edir. Məhz sizi, mən bir sədr olaraq, mən hazırda idman klubunu sədirəm. Mən bir sədr olaraq niyə görə məhz sizi seçdim? Çünki digər idmançılardan siz fərqlənirsiniz. Həm birinci Qarabağ müharibəsi qazisiz, əlilsiz, həm də ki, yəni, idman sahəsində görmə əngəlli bir fəxrimizsiz. Məlim, mənim ağlımda bir sual qaldı ki, yəni siz müharibədə olduğu vaxtda, yəni müharibədə xəsarət aldığı dövrdə yəni evdən sizə baskılar oldu ki, yəni getmə, idmana yenidən başlama falan, belə bir baskılar oldu, yoxsa yəni, onlar da sizə təcrübə motivasiya verdi bu idmana gəlmədə? Bu arada uşaqlar, kimin nə sualı var, yenə deyirəm, YouTube kanalında belə səsləndirmək istəyəndə əlin qaldıracaq və səsi açılacaq, səsləndirəm. Belə amma yazmaq üçün YouTube kanalına, yəni canlıda altdan yaza bilərsiniz suallarınızı. Çox sağ ol, suala görə, yəni mən deməzdim, yaxşı idmançı, nəticəli idmançı. Bugün Azərbaycan dövləti istənilən şəraiti yaradıb. Bugün Azərbaycanda elə bir rayonumuz yoxdur ki, orada beynəlxalq standartlara uyğun olimpiya kompleksi olmasın. Bundan istifadə eləsinə gənclərimiz idmanla məşğul olsunlar və idmançı nəticə qazanması üçün bizdə hər cürə şərait dövlət yaradıb. Amma tək o şərait bəs eləmir, gərək evdən də dəstək olsun. Təbii ki, evdən də mənə dəstək oldular. Mən Paralimpiya Komitəsinin tapanda Paralimpiya Hərəkatına qoşulanda mənim həyatımda yeni bir səhifə açıldı. Mən yenidən həyata bağlandım və özümüzü sübut elədi idmanda. Kimin nə suallar var? Çəkin min, tam min suallarınızı verin. Bəlkə nəsə eşitmişsiniz, haradasa özümdən dəqiqləşdirin. Məmmədova Leyla. Merhaba müəllim. Bəli. Sualım oydu ki, sizin idmana qayıtmaqda motivasiya mənbəyiniz kim oldu və ya ki, nə oldu? Çox sağ ol, Leyla xanım, suala görə. Təbii ki, motivasiya yenidən cəmiyyətə qarışmaq, yenidən hələ bir həyatımda yeni bir səhifə açıldı bu idmana qayıtmaqla. Mənim qardaşım, yenə deyirəm, idmançı idi. Və təbii ki, vətənə qulluğum mənim hərbidə yarımçıq qalsa da, bugünkü gündə də mən vətənə qulluğu idman arenasında tatamda davam edirəm və bayrağımızı çalışırıq, həmişə zirvədə saxlayaq.
Çok sağ ol. Sağ ol. Şuan biraz aktif olun. Suallarınızı çekemeyin. Mustafa yok. Mustafa ev elini kaldırıp buyurun. Aha, Hatice Zeynalova. Bəli. Buyurun Hatice. Aleyküm salam. Sizi görməyimizə xoş olduq. Mənim sualım o idi ki, siz ən çox hansı yarışınızdakı qalibiyyətinizə daha çox sevindiniz? Hər bir qələbə mənim üçün çox əzizdir. Hər bir qələbə mənim yaddaşımda yəni qalıb. Amma ən belə möhtəşəm qələbə, indi hamı da onu xatırlayır. Bakıda keçilən ilk Avropa oyunları, orada mən İyun ayının 26-sında tatamiyə çıxırdım. Bildiyinizə görə də İyun ayının 26-sı Azərbaycanda Silahlı Qüvvələr gününün yaranması günüdür. Və həmən günü tatamiyə çıxmaq mənim cənab prezidentlə Mehribanla bir 3 ay ondan əvvəl dialoqum olmuşdu. Dedim ki, cənab prezident, mən bilirdim artıq 26 iyunda mən tatamiyə çıxam, dedim, çalışacağam. 26 iyunda cənab prezident Ali Baş komandanımıza bir medal hədiyə edeyim. Cənab prezident Mehriban xanım dedi ki, İlham, səndən yalnız qızıl medal gözləyir. Və mən finala çıxanda mənə dedilər ki, İlham, cənab prezident gəlir sən final görüşü baxmağa. Mən həyəcanım bir on artsa da mənim gücüm də bir o qədər artdı. Mən bildim ki, mən finalda məğlub olmağa mənim haqqım yoxdur. Və şükürlə olsun Allahın böyüklüyünə mən o qələbəni qazandım və cənab prezident məni orada təltif eləyəndə hər əskərə nəsib olmur. Ali Baş komandanın Silahlı Qüvvələr günü təbrik eləmək mənə o nəsib oldu. Cənab prezident mənim medalı boynuma asanda mən onu ilk əvvəl Silahlı Qüvvələrin yaranması günü münasibəti ilə təbrik elədim və sonra onu dəvət elədim fəxri kürsüyə. O da sağ olsun mən dəvətimi qəbul elədi. Və fəxri kürsüdə mən ona dedim ki, cənab Ali Baş komandan əskər Zəki verdiyiniz döyüş tapşırığı yerinə yetirdi. Yəni qızıl medalı qazandım. O da mən qucaqladı, dedi, İlham Azərbaycan sənlə fəxr edir. Mən də cənab prezidentlə fəxr edirəm. Bu qədər. Çox sağ ol. Herkəsi salamlayıram. Sualım var. Buyur. Səsim gəlir. Gəlir. Deyirlər ki, görməyə gəldi insanların siyasi daha güclü olur. Yəni, onlar daha çox, yəni, hissi daha yaxşı olur da. Bu, həqiqətən də elədir. Yəni, siz idman zamanı bunu hiss edirsiniz. Yəni, mənə çox maraqlıdır. Yəni, döyüşlərimizi izləyirəm, görürəm. Yəni, maraqlı gəlir. Sən mənim döyüşlərimi izləyəndə sən hiss edirsən ki, mən görmürəm. Onu heç kəs hiss eləmir. O hissləri... Nə deyim, Allah nəyəsə alanda, nəyəsə artırda. Siz gördüyünüzü mən hiss eləyirəm. Amma mən hiss elədiyimi siz görə bilmirsiniz. O tamam başqa hisslərdir. Onu yəni, sözlə ifadə eləmək olmur. Yusif Ova, Şəkər. Sağ ol, Fuad. Fuad idi bu arada. Mustafa ilə Fuad sualı üçün. Çox sağ olsun. Şəkər. İlk növbədə salamlayıram İlham bəy, minnətdaram ki, bizim tədbirə qatılmağa razı olduz və sizin kimi bir qəhrəmanımız, fəxrimiz olduğu üçün həqiqətən fəxr edirik. Mənim sualım budur ki, siz bir qazi olaraq Azərbaycan dövlətində onun məsuliyyəti nədir və yaxud da həm qazisiz, həm çempionatsız nə kimi məsuliyyətləriniz var? Yəni, adi insanlardan təbii ki, fərqlənirsiniz bu məsuliyyətlərinizə görə. Onlar hansı məsuliyyətlərdir? Çox sağ olun, çox gözəl belə fəlsəfi sualdır. Məsuliyyət odur ki, indi İlham Zəkiyevi balacadan böyük hamı tanıyır və məsuliyyət ondadır ki, İlham Zəkiyevi hamı balacalara nümunə gətirirlər. Ona görə biz qırağda Azərbaycanı təmsil edirik. Biz İlham Zəkiyev olaraq özümüzü təmsil edirik, biz ölkəmizi təmsil edirik və biz çalışmalıyıq ki, ölkəmizi layiqincə təmsil edək. Orada tək, yəni o güc nümayiş edən orada biz savadımızla da yəni hər tərəfi bizə verilən hər bir suala biz dolğun cavablarını verməliyik. Tarixə ola bilər, coğrafi suallar ola bilər, iqtisadi suallar ola bilər və siyasətdən də təbii ki suallar olur. Onları da biz mütaliə eləyərək öyrənirik inkişafları, yəni ki bu ölkədə gedən gedişatları, o siyasi gedişləri yəni, maraqlanırıq və çalışırıq onları da idmançı dostlarımıza çatdıraq. Minnətdarım. Mən bunu bilmirdim, öyrənmiş oldum sayənizdə. Çox sağ olun. Sağ olun, siz də sağ olun. Başqa, YouTube sualların olaq. YouTube-da var. Yaz baş sizinlə fəxr edirik, İlham müəllim. Sonra, bir
Bildiğim kadarıyla gözünüzde zayıflık var. Görmeden düşmen taktikasını bilebilirsiniz mi? Sol tekrar okuyun. Bildiğim kadarıyla gözünüzde zayıflık var. Görmeden düşmen taktikasını bilebilirsiniz mi? İlk dövüş anında tutursuz mu? Onun fikrini nece dövüşebilir? Bu sualı ben biraz önce cevap verdim ama bir daha cevap vereyim ki bende görme yoktu, sıfırdı, tam karanlıktı. Işığa heç bir hissiyat yoktu. Yani gözde zayıflığı başkadır ama heç görmeme başkadır. Mende işığa heç bir hissiyat yok, tam karanlıktı. Görmürüm ama rəqibden yani artık onun güləşende hiss edirəm de təxminən o neyinirim, neçə ildir mən bu idmanla məşğulam. Təbii ki, məşqçilərimiz də, məşqçilərin də burada böyük zəhmət var. Məşqçilə baxır, deyil, ilham rəqib. Qıraqdan təbii ki, mənə deyir ki, ilham rəqib bunu eləməyə çalışır, bunu elə, belə elə. Vaxtı deyir mənə, mən də o, ona uyğun öz taktikamı qururam. Mən bir sual verim. İnşallah dedirsiniz ki, yəni Tokyo, Tokyo'da keçirilən olimpiya oyunlarıdır. Üzdə səhv eləməyəmsə. Yəni, hal-hazırda yəni, sizin üçün çətin olmur hazırlıqlar falan. Yəni, ümumiyyətlə bu dövr üçün də, yəni pandemiya dövründə. O sizə yəni, heç bir çətinliyi yoxdur. Təbii. Çətinliklər var hamıda necə bizlərdə, amma yığma komandanın üzvlərinə, yəni təlim məşqlərdə biz iştirak edirik, hal-hazırda da təlim məşqləri olimpiya yığma komandası ilə. Düzdür, çətinliklər olur, yəni zallar bağlıdır, işləmir, amma yəni hər bir çətinlik, hər bir qaranlıq gecənin işıqlı sabahı var. İnşallah tezliklə biz bir yumruq olaraq bu pandemiyaya da qalib gələrik, normal həyata qaydarıq və inşallah online yox, offline görüşlərimiz də olar, Allah qoysa. İnşallah müəllimimiz. Suallardan biri budur ki, övladlarınızın bu yöndə irəliləməsini istəyərdinizmi? Çox son suala görə övladlarım, 3 övladım var, Allah hamının balasını saxlasın. 2 oğlan, 1 qızdır, böyüyü 15 yaşı olacaq inşallah, balacasında 8 yaşı olacaq, bir də burada da qızdır, onda 12 yaşı var. Allah saxlasın müəllim. Bütün balıqları saxlasın və onları təbii ki, birinci elmə məşğulda, yəni dərslərində çalışsınlar, birinci olsunlar, dərslərin hər cür şərait yaratmışlar, yəni oxuyurlar və təbii ki, idmanla da məşğul olacaqlar. Mütləq deyil ki, olimpiya həvəsi olsa, təbii ki, ona bir yaxşı yol göstərəcək inşallah. Amma sağlamlıqsa, ən azından məşğul olacaqlar idmanla, məşğuldurlar. İlmar Ağayev deyir ki, onlayn formada həm söhbət olmaqdan sizinlə qürur duyur və sualı budur ki, gənclərimizin pis vərdişlərdən yayınıb idman sahəsinə, sağlamlığa yönəlməsinə dair nə fikirləriniz və məsləhətlərinizi qeyd edə bilərsiniz? Çox sağ olun. Yəni, pis vərdişlərdən çalışsınlar, uzaq olsunlar. O, heç bir xeyri yoxdur onun. Biraz uzaq olsunlar elə bir şeylərdən. Bəzilər deyir ki, mən dostlar tanışma deyilə sigaret çəkdirəm. Nəyə görəsə deyir, əsəbdəndir. Əgər o əsəbdən malcə eləsəydi, onu aptekdə satardılar. Marketlərdə yox. Yəni, pis vərdişlərdən uzaq olsunlar, idmanla məşğul olsunlar. Bugünkü gündə idmana, idmansal olan diqqət qarğı yüksək səviyyədədir və hər bir şəhərdə, hər bir rayonda komplekslərimiz var. İnşallah təəssüflər olsun ki, pandemiya ilə əlaqədar bunlar bağlıdır. Amma yetər ki, bir sağlam həyat tərzi sürsünlər. Yəni, parklarımız var, bulvarımız var. Çıxsınlar, adi bir gəzinti eləsinlər. Təmiz havada çox olsunlar. Pis vərdişlərdən uzaq olsunlar. Onda hər şey yaxşı olacaq. İdman həyatınızda ən maraqlı hadisə. Çox sağ olun, sualınıza görə. İdman həyatımda maraqlı hadisələr çox oldu. İndi xatırladığım müəllim, siz fikirləşin. Bir dənə də bir nəfər də əlin qaldırıb onun sualına cavablandırın. Mustafa Ev Fuad əlin qaldırıb, buyursun sualını versin, o acan müəllim o sualı cavablandıraq. İkinci sualı da Fuadın, sağ ol Fuad. Sualım var, sizə
görmə engəlli daha başqa ciddi hissi, məsələn də balaca uşaq falan sizin yanınıza məşqə falan gəlir, yəni idman üçün, yəni görmüşsünüz, elə bir haldan qarşılaşmışsınız, yəni mən maraqlı gəlir bu sual. Çox sağ ol suala görə, amma mən hələ ki idmançı mələ ki məşqçiyəm, amma məşqçilərimiz var, məşğul olurlar onlarla, yəni müraciət edirlər, valideynlər olur ki, müraciət edirlər. Bizdə Paralimpiya Komitəsində bildiyinizə görə həm də vitse-prezidentə Milli Paralimpiya Komitəsində, bizdə Paralimpiya Komitəsinin nəzdində Uşaq Paralimpiya Komitəsi yaradılır və orada biz cəlb edirik, dəvət edirik uşaqları, tək görmə əngəllilərdir, orada hər bir fiziki məhdudiyyəti olan uşaqları dəvət edirik. Onlarla bizim peşəkar məşqçilərimiz məşğul olurlar və onlar da İnşallah gələcəyin dünya Avropa Paralimpiya çempionları olan arasında inşallah yetişdirəcəyik. İnşallah müəllim. Yəni, o sual yadınıza düşdüsə əgər, deyək ki, idman həyatınızda ən maraqlı hadisə. İdman həyatımda ən maraqlı hadisələrdən. Mən şəxsi heyətlə məsələn, yəni yolda olan maraqlı hadisələr, idmançılarla bir yerdə, hansısa ölkəyə gedəndə yarışa, orada olan hadisələrdən biri məsələn maraqlı olan. Mən maraqlı hadisələr çox olub, indi xatırladıqlarımdan birini deyim sizə. Avropa çempionatı idi 2009-cu il Macaristan Debrecen şəhərində. Finala Rusiyalı idmançı ilə çıxmışdım və finaldan qabaq fasilə oldu və Rusiyalı idmançı mənim yanımda gəl, o mənə sual verdi ki, ailəm sən zədəni harada almışsan? Rusca soruşdu, mənim yanımdakı dostum da rus dilində bilmirdi. Mən də buna rus dilində cavab verim ki, mən kəşfiyyatçı olmuşam, döyüş tapşırığını yerinə yetirən zaman başımdan güllə yara saldım, snayper. Yanındakı dostum soruşu ki, ailəm, nə dedin buna? Deyirəm, nə olub ki? Deyəsə, siqaret yandırdı. Bu artıq ona döyüşdən qabaq bir psixoloji bir şeydir. Mən olduğum dedim ona. O da biraz belə həyəcanlandı. Və final görüşümüz çəkin cəmi bir dəqiq, bir dəqiq eləmir. Bir dəqiq ərzində onu tam üstünlüklə məğlub eləyirəm. Və növbəti dəfə Avropa çempionu oluram. Çox maraqlı idi həqiqətən, yəni necə deyim, psixoloji baskı da demək olar, döyüşdən əvvəl siz o psixoloji baskı eləmişsiniz, yəni Tanıyırlar, bilirlər mən zədəmin xarakterini, harada zədənəmişəm, necə olur, hansı vəziyyətdə və artıq çəkinirlər. Aha, Fərzəli və Fidan xanım əlin qaldırıb. İlhan bəy, başda siz olmaqla öncəliklə hər kəsə deyirəm. Belə bir şey demək istəyirdim ki, siz öz idmanınız haqqında danışdınız. İndi siz ki, biraz da Qarabağ müharibəsində baş verən döyüş yolunuzdan danışasınız. Sualım oradan budur ki, yəni qazi olmamışdan öncə hansı fəaliyyətlərdən keçindi? Sizin Qarabağ müharibəsində döyüş yolunuz necə başlayıb? Bunlardan danışa bilərsiniz, zəhmət olmasa. Çox sağ olun, Fidan xanım. Suala görə biz xüsusi təyinatlarda kəşfiyyatda qulluq eləmişik. Bu da hərbi sirri yaymaqda biraz şey olmadı. Yəni, müharibə yox idi o vaxtı. Yəni, əməliyyatlar idi və əməliyyatda mən yaralandım. Amma bu müharibə ərzində, bu yəni, vətən müharibəsi gedəndə mən 27 sentyabr 2020-ci il o xəbəri oxuyanda ki, Azərbaycan ordusu bütün cəhbə boyu əks hücuma başladı. Mən doğrudan da mən çox narahat oldum, mən biraz həyəcanlandım, həm də biraz pis oldum ki, nəhayət o gün gəldi, amma mən o şeylə, o döyüşlərdə iştirak edə bilməyəcəm məlum səbəblərə görə. Amma buna baxmayaraq mən ön cəhbəyə yollandım, müharibə gedə-gedə getdim. Orada əskər zabitlərimizdən görüşdüm, onlarla bir motivasiya verici bir söhbətlər də oldu, bir dəstək olduq da onlara getdim orada. Özüm yatdığım, Füzulidə yatdığım qospitallara getdim, orada yaralı əskər zabitlərimizi ziyarət elədim, onlarla söhbət elədim. Yəni, müharibə ərzində doğrudan da cənab prezident demişkən, Azərbaycan bir yumruq olaraq biz o mənfur düşməni qalib gəldi və torpaqlarımızı işğaldan azad elədi. Müharibə tək cəhvədə gedmirdi.
Yəni bu siyasi arenalarda Cənab Prezident özün böyük məharib və cəsarətli qərarları ilə bu qələbəni bizə yaxınlaşdırdı. Allah Taala bir daha şəhidlərimizə rəhmət eləsin, yaralı qazi qardaşlarımıza da Allah Taala şəfalar versin. Amin müəllim, amin. Başqa sorularımız var. Onları səsləndirək. Buyurun. Hansı ölkədə yarışda iştirak etmək istəyərdiniz? Yəni digər olmadığımız ölkələrdə. Çox, çox maraqlı sualdır. Mən iki qitədə olmamışam cəmi. Bir Avstraliya, bir də Antarktidada. İndi Avstraliya, Antarktidada yarış olası. Amma bu obisi Şimali Amerikada, yəni Kanadada, Amerikada olmuşam, Braziliyada olmuşam. Yəni Avropa, Asiya, buralar, bu ölkələrə, İngiltərədə olmuşam. Yəni bunların hər birində mən üçrəngli bayrağımızı ucaltmışam. Yəni deyim ki, hansısa xüsusi arzum var ki, hansısa ölkədə konkret bayrağımızı ucaldan. Yox, hələ bir şey yoxdur, inşallah. Günümüzün idmanı haqqında olan düşüncəniz nədir? Günümüzün idmanı, doğrudan da idmanda kütləviliyi var, idmançılarımız, yəni gənclərimiz idmana biraz da həvəsli olsalar daha yaxşıdır. Sadəcə idman seçimində biraz düzgün qərarlar versələr, o daha yaxşı olar. Çoxsu seçirlər indi bu MMA, yəni bu qaydasız, mən hətta onu faydasız da döyüşlə adlandırıram. O məşğul olsunlar. Olimpiya idman növlərində, judodur, güləşdir, yəni hər hansı bir Olimpiya idman növlərində məşğul olsun sağlamlıq üçün. İnşallah. İnşallah müəllim. Əlif Babayev əlin qaldırıb sual verir. Mən əvvəla sizi salamlayıram. Mənim sualım belə idi ki, getdiyiniz şəhərlərdən ən sevdiyiniz hansı olub? Çox sağ ol. Suala görə yəni Braziliya deyim ki, bu Braziliya Paralimpiya çox tarixdırıcı idi, orada bir maraqlı bir şey yox idi. Mən belə yadda qalıb, Türkiyədə keçilən yarışlar maraqlı, çünki ora bizə daha yaxındır, oradakı yeməklər bizim mətbəxtə daha uyğundur. Başqa ölkələrdə, doğmadır, başqa ölkələrdə biraz, yəni yemək cəhətdə, yəni bildiyinizdə demirəm, amma biz ora yeməyə gedir, amma yemək də orada, yəni hansı yeməsi yeməlidir də. Bizim mətbəxtdə, ən yaxın mətbəxtdə də Türkiyədə, orada yarışlar olanda daha rahat olur bizə. Həm də ki, bir millət, iki dövlət, orada azarkeşlərimiz daha çox olur. Müəllim, ümumiyyətlə hansı mətbəxtdidir? Ümumiyyətlə hansı ölkə mətbəxinə heç xoşunuz gəlmir, heç yaxın durmaqsız o mətbəx? Bəsli olsun ki, indi Yaponiyada keçirilən Paralimpiya oyunlarında, yəni, suşunu heç bəyənmirəm, orada da iyiləsi bir şey yoxdur. Amma Olimpiya, Paralimpiya oyunlarında bir yaxşı bir xüsusiyyət olur ki, orada bütün dünya mətbəxdə olur yeməkxanada, halal mətbəxdə olur, yəni orada problem olur. Və Avropaya gedəndə hər hansı bir yarışa, ən azından yəni yemək xoşumuza gəlməsə, şəhərə çıxıb orada hər bir şəhərdə də bir Türk restoranı tapıb bir mərci supu içmək olur, da bir laxmacı yemək olur, problem yoxdur. Sonra əlin qaldırıb Mamedova Leyla xanım. Buyurun Leyla xanım. İkinci Qarabağ müharibəsi haqqında fikirlərimiz maraqlı idi. Bir də ki, yəqin ki, tanışlarınızdan gedənlər olub, onların fikirlərinə nə deyə bilərsiniz? Çox sağ ol. Suala görə, təbii ki, ikinci Qarabağ müharibəsi bu bizim doğrudan dastanlar yazılası, orada qəhrəmanlıqlarımız elədi, qəhrəmanlıq eləyən igidlərimiz oldu, şəhidlərimiz oldu. Hamısının qarşısında baş əyirik onlar. Doğrudan da hər biri bir qəhrəmandır. Yəni, çalışıram, indi gedirəm, ziyarət edirəm bu qazilərimizi, yaralı əskər zabitlərimizi, şəhid ailələrini çalışıram, gedirəm, ziyarət edirəm, onlara bir təsəlli verəm. Bugünkü gündə dövlətimiz onları hər cürə, yəni sosial qayğı ilə diqqətə ayırır, amma onlara bugünkü gündə mənəvi dəstəyə böyük ehtiyac var. Və sizdən də, siz gənclərdən də xahiş edərdim ki, biraz diqqətli olun, qonşuluqda, məhlədə, yəni ki, qonşu məhlədə bir qazi yaralı varsa, bir şəhid ailəsi varsa, gedin onları ziyarət edin, onları bir vaxt ayırın, onlarla bir söhbət edin. Belə bir sual var ki, idmançı olmasaydınız, hansı sənət seçərdiniz? Təbii ki, idmançı olmasaydım, yəqin ki,
hərbiçi və yaxud da ki, hansısa bir xüsusi təyinatlarda, yəni bir güc strukturlarında işləyəcəkdir, deyərdim ki. Dövlət qulluğu da belə deyək. Babayev Əlif sualı var. Mən başlayayım, mən ikinci sualı verirəm. Mənim sualım belə idi ki, siz hansı ölkənin idmançısı məğlub eləyəndə özünüzlə daha çox gürültüsü duymuşsunuz? Mənim təbii ki, erməni idmançısından başqa da. Yəni, erməni təbii ki, ən birinci erməni idmançısı. Bəli, erməni bilirik. Erməni idmançıları Paralimpiya oyunlarında hələ ki, yoxdur. Onlar o səviyyəyə çatmayıblar. Nə iqtisadi, nə də bir şey bu idman cəhətdən gəlib bizə rəqib olsunlar. Amma belə sırf hansısa ölkə ilə biz düşmənçilik belə bir şey yoxdur. Amma olur ki, idmançı şəxsən hansısa biraz təkəbbürlü davranır ki, olur. Onda ona qalib gələndə biraz rahat olur da adam. Hansısa idmançı olur da özüm biraz yekək yapar, biraz təkəbbürlü danışır ki, belə eləyəcəm, belə eləyəcəm. Və onların axtı sonra yaxşı olur. Başa düşdüm mən. Belə bir sual var. Buyurun. Digər bir hobbiniz, düzdür, bundan gözəl istedad ola bilməz. Başqa bir istedadınız varmı? Yalanmamışdan qabaq, xanım, qəşən əl qabiliyyətim vardı. Gözəl rəsimlər çəkirdim. Yəni, məktəbdə oxuyanda bütün divar qazetləri mənə həvalə olunurdu. Yəni, dəftərlərimin əvvəli dərs idisə, onun arxa tərəfini açanda orada bir şəkillər olurdu. Yəni, əskərlikdə də yəni, bloknotlar olurdu onlarda, yəni şəkillər çəkirdi. Çəkdiyimiz şəkillər ki, əlbəttə ki, o vaxtki qəhrəman, yəni hərbiçilər çəkirdi, o vaxtki qəhrəmanlar kimi idi, Van Damme idi, Schwarzenegger idi, Rambo idi, bunları çəkirdi. Başqa belə xüsusi hobbim yoxdur, ki, nəsə maraqlanır. Müəllim, bir söz deyim, təbii ki, bizim xüsusi təyinatlara, hal-hazır ki, əvvəlki xüsusi təyinatlarımıza söz ola bilməz. Yəni, onların böyük bir zəhməti oldu. Yəni, 0-52 yaşmanın böyük, yəni hər bir şeyi onlara və əskərlərimizə borcluyuq. Yəni, onların başlayıq. Münasibət var. Allah hamısını qorusun, Allah yaranların əfasını versin və şəhidlərimizə qalır. Bir sual verin, mən çox maraqlıdır. Yəni, siz təbii ki, yəni, xüsusi təyinatlı da olmuşsunuz. Xüsusi təyinatlının digər hərbi bölmələrdə və yəni, qulluqçulardan fərqi və yaxud da onlara xas olan bir şey. Yəni, ancaq onu siz bilirsiniz, bir də Azərbaycan xalqın çox hissəsi bilir də. Elə bir şey varmı yəni, yaşmanın 052-nin? Xüsusi təyinatlar belədir ki, onlar verilən tapşırığı icra eləməyə çalışırlar. Onlar fikirləşmək, hə, ölə bilərəm, yalan. Onlar verilən tapşırığı icra eləməyə yəni, gedirlər və s. Verilən tapşırığı icra eləməlidir. Onlar fikirləşmək. Bu sual... Peşəkardırlar. Hər biri bir peşəkardır. Allah hər birinə can sağlığı versin. Amin. Mən, bu sual mənim üçün çox maraqlıdır. Çünki yəni, mənlə paralel oxuyan dostum 18 yaş vardı. Xüsus təyinatlı əskəri idi, şəhid olub. İkinci Qarabağ müharibəsində Allah bütün şəhidlərə rəhmət eləsin. Yəni, çox maraqlı idi. Yəni, o, mən də ona hal-hazırda fəxr edirəm ki, elə bir uşağın həm sinif yoldaşı olmuşam, həm də onunla bir paralel oxumuşam, bir part arxasında oxumuşam. Çünki dediniz ki, ölümü gözə alırlar və heç nəyə yox demirlər. Əllərindən gələni torpaq üçün, vətən üçün eləyirlər. Mən şəxsən o uşağla tamamilə yəni, fəxr elədim. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Yəni, əl qaldıranlar var burada çoxdur. Mehribanova Yetər xanım. Buyurun, Yetər xanım. Tamam. Mən Mehribanova Yetər. Bir sual vermək istəyirdim. Buyurun. Sizin idmana məktəb vaxtlarının həvəsiniz var idi? Bəli. Bəli. Məktəb vaxtından bəli, məşğul oldum 10 yaşımdan. Maşallah. Əliyeva Sevinç xanım. Əlini qaldırım. Buyurun, Sevinç xanım. Salam, İlham Əliyim. İlk öncə bunu demək istəyirəm ki, həqiqətən indiki və gələcək nəsillərə örnək olan bir insansınız. Və sualım da budur ki, elə bir döyüş olubdur ki, ümidinizi itirmişsiniz, demişsiniz ki, mən bu döyüşdə məğlub olacam. Bunu fikirləşmişsiniz, amma qalib gəlmişsiniz. Hı.
Ben hatırlayayım. Bir dəfə olub elə bir şey. 2007-ci ildə finalda Brazilya San Paulo şəhərində finalda Kubalı idmançı ilə güləşirdim. Və əsas vaxt heç-heçə bitəndən sonra bizdə qızıl xal verirlər. O da kim birinci xal aldı, o qalib gəlir. Bildiyinizə görə Brazilya ilə bizim saat fərqimiz kifayət qədər 8-10 saat fərqimiz var. Yəni gecə saat 3-də Bakı vaxtı ilə final güləşirdim. Təbii ki, o da biraz baş ağrı, biraz halsızlığı var idi, güləşirdim. Və final idi, artıq final görüşü idi. Fikirləşdim ki, bu da axırıncı saniyələrdə bu sadəcə görüş başa çatardı, gümüş medalı, gümüş medalı. Sonra elə bir ki, nəsə mənim gəldi ki, elə böyle özün ud bunu qızıl medalına getdi. Vətən, əlhəmdülillə, şükür olsun Allahın böyüklüyünə, o qələbəni verən Allaha sonsuz həmd olsun. Və qalib gəldim, bir həmlə ilə onun tam üstünü ilə məğlub elədim və dünya çempionu oldum. Vətənə də qızıl medalına döndüm. Olur elə şeylər. Çox sağ olun. Burada yani çok aktifler Leyla Hanım'dan Fuad Bey. Leyla Hanım versin sualım. Ondan sonra Fuad Bey verir. Sağ olun. Dediniz resim çekme kabiliyetim var. Aileden ki mesela keçip resim çekme kabiliyetiniz. Ha var. Uşaklar hem biraz yüngül var, meşgul olurlar. Düzdə vaxtları olmur oyna məşğul. Dərslər, o qədər dərslər verir ki, özünüz bilirsiniz, dərsi necə ağırdı. Biri gimnaziyada oxuyur, biri liseydə, biri də elə orta məktəbdə də. Onlara biraz dərslərdən elə oradan da gəlirlər, müəllim yanına gedirlər. Biraz çətinliklər var, yəni ki, çatdırmalar vaxt baxımdan. Aydın, çox sağ olun. Fuad bəy, sualım versin. Fuad, deyəsin. Bu sualım biraz idmandan qırağa çıxır, biraz qəribə ola bilər, amma yenə də maraqlıdır. Siz telefon falan, telefon idarə edəndə, yəni telefonla falan idarə edəndə çətinlik çəkirsiniz telefon istifadə edəndə? Çox maraqlı sualdır. Amma bir şey qeyd edeyim ki, misal üçün mən istifadə elədiyim telefon reklam olsa deyəcəm iPhone'dur. iPhone'da belə bir xüsusi proqram var görməyənlər üçün, Voice Over adlanır. Onu çox insan bilmir, amma orada, misal üçün, mən sizə vurğulayım ki, sosial şəbəkələri də özüm idarə edirəm. Misal üçün, bu WhatsApp-da da onu, yəni yazışmaları da özüm edirəm, yəni səs də göndərirəm. Bütün sosial şəbəkələri özüm şəxsən idarə edirəm. Orada proqramda danışan proqramda danışır, ekranda nə var, hamısını deyir sənə. Bir dənə şəkilləri oxumur. Başqa hər bir şey. Yəni istifadə edir və bu ikinci vətən müharibəsi zamanı mən izləyirdim və Cəllabadda bizim bir qazimiz oldu, İsmail. Onu da görməsini tam itirdi və mən özümə borc bildim ki, gedim o qazimizi görüm. Çünki mən bu mərhələni keçmişəm, ona nə lazımdır, mən gözəl bilirəm. Getdim Cəllabadda, onu ziyarət elədim, onunla bir söhbət elədim, ona bir təbii ki, o məni tanıyırdı. Biraz önlə söhbət elə, sonra Noxanaya gəlmişdi bir Amir qardaşımız, o da görməsini tam itirmişdi, getdim onu da ziyarət edirəm. Onları mən daha gözəl başa düşürəm də, mən o etabı keçmişəm. Onu elə ilk onları gedib ziyarət edirəm, sonra Xızıda bir Kamran qardaşımız var idi, o da görməsini tam itirmişdi, getdim onu da ziyarət edirəm. Və Bakıda bir iki nəfər vardı, onları da getdim, tapdım, birinci onları ziyarət edirəm. Çünki mən bilirəm ki, onlar yaralananda, onlar o vəziyyətə düşəndə onlara İlham Zəkivi nümunə olaraq gətiriblər və İlham Zəkivi şəxsən gəlib onları ziyarət edəndə onlara bir rahatlıq, bir yüngüllük olur. Motivasiya olur və onlara da hər birinə onlar çoxsa bilmirdi. Bir Xalid dostumuz var, qazimiz var idi, o da görməsini tam üçün bir ayağında itirib. Ona dedim ki, bax, iPhone'da belə bir proqram var. Gələrsən izah edərəm. iPhone alıb gəldim, mən də ona izah elədim, ona necə istifadə eləmək lazımdır. Onun üçün çox rahat oldu. Allah köməyiniz olsun, sağ olun. Biz sağ olun. Leyla xanım, yenə Məmmədova Leyla. Buyur, Leyla xanım. Bəyək dediniz ki, Braziliya ilə saat fərqimiz çoxdur deyə biraz baş ağrı olmuşdu. Siz başqa məsələn ölkələrə gedəndə neçə gün əvvəldən gedirdiniz ki, bəs bu hallar baş verməsin? Bu hallar istər-istəmədən baş verəcək, yəni çünki iqlim dəyişirsən, bizdə yay olanda orada qış olur, orada qış olanda bizdə yay olur, yəni o belə şeylər olur. Məsəl üçün Yaponiyada bizdə 4-5 saat fərqimiz var. İstər-istəmədən, yəni əgər sən
40 ildə bu rejimlə yatırsan, durursan, sən 3 gün, 5 gün qabağa da getsən, o rejimi dəyişə bilməyəsən. Amma gedirik bir yarışdan bir 3 gün, 5 gün qabağa gedirik inşallah. Amma olan da olur da bildiğinizde göre, yani güllə arasıdır, hava dəyişəndə, iqlim dəyişəndə, o sözün deyilə biraz o travmalar, o sözün deyir. Biraz diskomfort olur, təzik olur ki, oynayır, təzik qalxır. Bir dən belə maraqlı bir şey yadıma düşdü. Macaristanda deməli, Avropa çempionatı idi. Orada mənim qabırğam əzilmişdi, qabırğam batmışdı. Ağır, çox belə dəhşətli ağrılar var idi. Və ağrı kəsici vurmağına baxmayaraq, yəni ağrı kəsmirdi. Onu mən çalışırdım rəqiblərimə hiss elətdirməyim. Amma hakimlər idi, məşqçilər onu hamısı gözəl hiss eləmişdi. Mən orada çempion olanda mənə yarışın ən texnikal idmançısı kimi əlavə bir şey, mükafat da verdilər. Sağ olsun, onlar gördülər ki, o cür ağrı ilə mən yenə də döyüşdüm və qalib gəldim. Buna rəğmən qalib gəlmişsiniz. Həqiqətən, nə dedim, çox qürur verici bir hissi. Allah köməz olsun. Belə bir sual var. Nə vaxtsa hansı döyüşdən sonra ruhdan düşmə həvəssizlik halları olur sizdə? Yox. Belə bir şey heç vaxt olmur və ümid edirəm ki, heç vaxt da olmayacaq. Çünki qələbəni idmançıdır, idmançı udar da, ucar da, qalib tək bir Allahdır. Yəni, mümkün deyil. Məğlub olmayan idmançı yoxdur. Məğlub olanda da o məğlubiyyətdən də, o qələbədən də nəticə çıxarmaq lazımdır. İlk uğurunuzu harda əldə etmişsiniz? Paralimpiya hərəkatında ilk uğurum oldu 2003-cü ildə Kanadan Köbek şəhərində dünya çempionatı idi. Orada mən bürünüz medal qazanmaqla Afina Paralimpiyonlarına lisensiyanı təmin elədim. Və orada məğlub olduğum Kubalı idmançıya Afina Paralimpiyonlarında bu taliyin gedişi idi ki, bu birinci görüş düşdüm həmən məğlub olduğum Kubalıyla. Və bir dəqiqə 40 saniyə ərzində onu tam üstünlüklə məğlub eləyərək yarım finala çıxdım və orada da qızıl medal qazandım. Məlim, Sevinç xanım Əliyeva sualı var. Buyurun. Bu ikinci sualımdır. İkinci sualım budur ki, döyüşə getməmişdən qaba, yəni ki, özünüzü necə motivasiya edirsiniz? İnsanda istər-istəməz həyəcan olur da, sizdə gəlb həyəcan olursa, bunu bu həyəcanı necə aradan qaldıra bilirsiniz? Həyəcan təbii ki, olur. Həyəcan varsa, məsuliyyət varsa həyəcan da olmalıdır. Çünki bütün Azərbaycan məndən ancaq, yəni qələbə gözləyir, hamının fikri, diqqəti, İlham Zəkiyev görəsən, nə edəcək bu yarışda var? O məsuliyyət də biraz adama əlavə psixoloji yorur. Amma mən bilirəm ki, məndə necə məsuliyyət həyəcanı varsa, rəqibdə mən bilirəm ki, məsuliyyətdən həyəcandan çox qorxu var. Çünki o bilir ki, 2 qat Olimpiya çempion, 7 qat Avropa çempionu ilə güləşir. Ona görə problem yoxdur. Əgər hazırlığım yaxşıdırsa, rahat çıxıb güləşirik. Çox sağ olun suala görə. Şəkər xanım Yusufova. İlham bəy, növbəti sual belə idi ki, bəzi idmançılar olur və yaxud da peşə sahibi olur ki, övladın onun yolunu davam etdirmək istər. Siz bu haqda nə düşünürsünüz? Yəni, istəyərdinizmi övladınız bir idmançı olsun və yaxud da hərbiçi olsun? Niyə də yox, hər öz seçdiyi peşəni bizdə o seçimlə. Təbii ki, hürmətdən yanaşacaq, təbii ki, biz də yönləndirəcəyik. İdmançı peşəsi bugün ən belə şərəfli peşə, hərbiçi peşələrin ən şərəfli peşələrdən biridir. Ümumilli liderimiz gözəl bir söz demiş ki, mən başqa bir sahə, idmandan başqa belə bir sahə tanımıram ki, o dövlət atributların bütün dünyada idman kimi təmsil eləsin. Çünki idmançının qələbəsi şərəfinə himni sədalar, himni və sədalar altında üç rəngi bayrağımız ucalır. Bəli, çox haqqısınız. Minnətdarım cavaba görə. Çox sağ olun. Fuad Mustafayev sualı var. Maşallah, aktivdir Fuad. Sizin hal-hazırda 41 yaşınız var. Neçə yaşınıza qədər bu idman növündə olacağınızı düşünürsünüz? Yəni, bu kariyerdən neçə yaşa qədər davam edə bilərsiniz də? Bunu öyrənmək. Bizdə yaş limiti yoxdur. Nə qədər alınır güləşəcəyik, qardaşım? Nə qədər alınır? Yox, mən onu bilirəm. Sadəcə olaraq sizin özünüzdə necə hiss edirsiniz?
Doğrusunu Allah bilir. Mən deyim ki, mən 10 ildə bundan sonra güləşəcəm. Çünki o zədələr, böyük idmanda böyük zədələr qaçılmazdır. Yəni, zədə ola bilər. Yəni, çox böyük idmanlar, biz zədə ucbatından kariyerasını yarımçıq bitirilər. Misal, Fərid Mansurovu qeyd eləmək olardı. Bakıda Avropa Çəmiyyat Çənəsi sındı. Elnur Məmmədli onun diz qafaları, sünni diz qafaları qoyuldu ona. Yəni, çalışır o da. Yəni, nə qədər alınır güləşəcək inşallah. Yəni, hələ o barədə fikirləşməmişəm ki, bu olimpiyadan udum sonra kariyerana bitirəm. Yox, hələ bir şey yoxdur inşallah. Çox sağ olun. Davlandırdığınızda. Sağ olun. Başqa nəsə maraqlandırdı bu sualı? Nəsə haradasa eşitmiş. YouTube'da var. Buyurun. Mənim var. Çox suallar. Əliyeva Sevinç xanım. Buyurun. Bayramov. Biri bu. Ən sevdiyiniz fənd hansıdır? Sevdiğim fəndin de adını desem onu da heç biriniz bilmeyense Sumi Qayışı'dır fəndin adı. Biz de Japon güləşi olduğuna göre judo Japon güləşidir. Fəndin adı Japon deyip Sumi Qayışı gelir. O hamı bilir artık o fəndi ama o biraz kəmər rəqimi kəmərindən tutup öz başlarından atmaq. Fəndin təxminən belə bir şeydir. Avropa ilə finalında həmən fəndi atmışam. Bayramov Ağa Mehdi. Sualı var sizə müəllim. Buyur. Sualım bu ki, kəşfiyyatda neçə müddət işləmişsiniz siz? Kəşfiyyatda nə qədər olmuşsunuz? Çox gözəl sual. Kəşfiyyatda mən hərbi qulluqda idim orada. Hərbi qulluqda idim. Yəni o, deyim ki, bir gün kəşfiyyatda olmuşam, üç gün, beş gün o əhəmiyyəti yoxdur. Yəni mən birinci gündən kəşfiyyatçı kimi hərbi xidmətə başlamışdım. Sağ olun. Deməli, Məmmədova Leyla xanım əlin qaldı. Ha, buyurun Leyla xanım, ikinci sualınızdır. Əslində qanım, sual çox vermişəm. Olub ki, heç idmana öz, yəni, necə deyim, özünüzü tam hazır hiss eləməyib, rəqibinizi qalib gələsiniz. Hələ şey mümkün məşqlərdə. Deyil. Məşqlərdə yoxsa yarışda? Məşqlərdə. Yəni, hazır dövsənsə, yəni, o yarışa biz gedirik. Yarışa hazırlığı, yəni, o məsuliyyət, yarışlar bir il qabaq artıq bilinir ki, filan vaxtı, filan yarışdır və o yarışa uyğun biz hazırlıq proqramımızı qururuq. O proqramı yalnız hansısa bir zədə boza bilər o proqramı. Çünki biz hər yarışı bu proqramla hazırlıq. Bu elə bir şey deyir ki, evdə yatmışsan zəng elədir ki, ailəm dünya çempionu gedinən güləş gəlir. Hələ şey olmuyor. Hər bir yarışa biz deyib, bir qabaq bilirik və planlarımızı qururuq, hazırlaşırıq. Məşqçilərimiz plan qurur və plan üzrə biz hazırlığımızı görürük. YouTube-dakiləri. YouTube-da sual yoxdur. Bayaqları Ayşən xanım əlini qaldırmışdı. Buyurun Ayşən xanım. Sonra Elif. Barışdın, sualım biraz çox oldu. İlham əlim, sualım belədir ki, hansısa bir yarışdan imtina etmişsiniz mi? Hansısa döyüşdən yoxsa yarışdan ümumiyyətlə? Yarışdan daha doğrusu. Yarışdan. Misal üçün 2015-ci ildə Bakıda Avropa oyunları keçirilirdi və tək məni bu Avropanın Paralimpiya cüdosundan tək mənim çəkimi salmışlar bu yarışda. Və həmən vaxtı bir iki həftə qabaq bizdə Koreyada dünya oyunları keçirilirdi. Mən o yarışdan imtina elədim. Çünki mən daha məsuliyyətli Bakıda keçirilən Avropa oyunları gözləyirdim. Ancaq bu olub səbəb. Çox sağ olun, başa düşdüm. Fuad Mustafayev əlin qaldırıb. Şeydir. Mənim sualım biraz çox oldu həddindən artıq. Yoxdur, buyurun.
Sualım belə idi ki, siz indi ailə həyatı qurmuşsunuz. Bu ailə həyatı qurarkən indi ağzınızda sual var idi. İndi mən necə ailə həyatı quracağam? İndi mən əngəlliyim deyə qırağdan insanların reaksiyası başqa cür olar. Yəni indi bildinizə nə demək istəyirəm? Yəni çatdı demək istədiyim. Başa düşürəm. Hələ bir kompleksim yoxdur mənim. Ki mən heç vaxt mən ən zəhləm gedən şey kimisə mənə yazığı gəlməyidir. Yox, mənim elə bir kompleksim olmuyor. Şükürlər olsun Allahın böyüklüyünə. Nə var ki, bu belə şeydən heç kəs suğurtalan mən qarqış eləmirəm. Yəni, mən vətən uğrunda belə olmuşam. Mən anadan gəlmə də ola bilər kimsə də fiziki qüsurlu və onlar da bizim cəmiyyətin üzvüdür. Onlar da konstitusiya hüquqları var, ali təhsil də almaq. Biz cəmiyyətimizin üzvüdür. Mən 2012-ci ildə Bədən Tərbiyəsi Akademiyasına qəbul oldum və 16-cı ildə oranı bitirərək həmən Bədən Tərbiyəsi Akademiyasının magistr pilləsinə qəbul oldum və 2018-ci ildə onu bitirdim. Yəni bu məhdudiyyət hansısa bizim qarşımıza bir məhdudiyyət qoya bilməz. Sadəcə bəzi insanlar olur, bunu kompleksləyir. Özün qəribə istəyir, yəni biraz səmiyyətdən zahmətirdim, ona görə bu sualı verdim sizə. Yox, bir şey yoxdur, həmdə şükür Allahın məsələ. Mənə tanıyan çox gözəl bilir ki, çox adam elə bu vəxt sual verənlər də bilirlər ki, mən görməm yoxdur, tam qaranlıq, amma heç kəs, çox adam deyir ki, yox, biraz görür, belə şey, amma görmə yoxdur mənə, heç yoxdur. Mən özümə hələ aparmıram. Bir sual var. Gözləri ilə bağlı problem yaranır. Yəni, həkim də davam edə bilərsiniz ya, yox. Yəni, qaz olduqdan sonra. Təbii ki, indi həkim çox şey deyə bilər orada. Deyər ki, yox, sənə beyin yarası və çox ağır yüklər olmaz. Baxmadıq, indi məşğul olur. Hərdi gördüyünüz kimdə ölməmişi, sağ salamatlıq. Təxt edirəm, bu əzmkarlığa görə. Əlhamdülillah, yəni qarşımıza bir məqsəd qoy, bu məqsədə doğru getmək lazımdır. Və o məqsədə gec-tez, təbii ki, yoldur, yol enişdir, yoxuşdur da yol olur. Amma o məqsədə çatmaq üçün o yolları keçib o məqsədinizə çata bilərsiniz inşallah. Fərqi yoxdur, çalışsanız da. Çalışın, öz sahibinizin çempion olun, yəni peşəkar olun. Bir dənə də sual var. Deməli, yəni siz qazi olduqdan sonra, yəni idman həyatınıza davam etmək istədiyi də ailənizdən narahatçılıq oldu ya yoxsa yox? Yəni bu sualı mən başda vermişdim, yəni bir də belə də. Yox, elə bir narahatçılıq. Xidmətimə görə narahat idilər ki, ya, bəlkə sənə olmaz, nəsə zəhər ola bilər, nəsə bir şey ola bilər. Yox, mən də dedim ki, narahat olmayın, hər şey yaxşıdır. Şükür Allah məsələdə, hər şey yaxşıdır oldu. Məmmədova Leyla xanım əlini qaldırıb. Leyla xanım bir gün aktivdir. Məşqlərdə zədələndiyimiz olur, yəni məşqlərdə zədələnmə hadisələri baş verir. Bəli, məşqlərdə zədələnmə hadisələri çox olur. Hal-hazırda da zədələyəm. 3 gün bundan qabaq barmağımda əzələ ilə və tərlər qırıldı. Hal-hazırda buna baxmayaraq məşqlərimizi davam edirik. Allah şəfa versin. Allah bütün zədələnə şəfasın versin. Keçən il Sağdi Hüseynlə əməliyyatda olmuşam. Yəni, böyük idmanda zədələr qaçılmazdı, yəni olur. Qırağdan asan görsənə bilər, bəzilərlə baxırlar. Tam çıxdı 1 dəqiqə 1 unutdu, 2 dəqiqə 1 unutdu, 5 dəqiqə 1 unutdu. Cənab prezident ona 50 min, 100 min pul verdi. Amma heç dərlə də bu qələbənin arxasında illərin zəhməti var, əziyyəti var, yuxsuz gecələri var, zədələri var, ağrıları var. Şükür Allahın məsləhətinə. Şükür Allaha, mənim, şükür Allaha. Yəni, uşaqlar, əgər suallar Oğuz varsa, biraz tezləşdirək, yəni müəllimi də, həm də müəllim təlim, məşqdədir.
yəni bizə qoşuldu, vaxtımızı ayırdı. Əgər sualınız yoxdursa, müəllim mən sizə təşəkkürümü bildirirəm. Yəni dönə-dönə sizə təşəkkürümü bildirirəm ki, qızıl vaxtınızı biz tələbələrə ayırdınız. Mən ümumiyyətlə, yəni bir şəxsiyyət olaraq sizin kimi fəxrimizi tanımaq mənim üçün xoş oldu. Yəni minnətdaram sizə gəldiniz, təklif buyurdunuz bizim görüşə. Yəni uşaqlar, yəni sizə də ki çox sağ olun deyirəm ki, yəni hardasa 1 saat 10 dəqiqə yaxındır ki, artıq yəni müəllimlə həm söhbət olmuşuq və qızıl vaxtınızı bizə ayırdınız və bizlə həm söhbət oldunuz. Biz sağ olun. Belə, sizin sözünüz varsa, buyurun bizim tələbələrə, yəni məsləhətiniz, iradınız bir böyük kimi, bir əmi kimi məsləhətiniz, iradınız. İradım olmayacaq, nəsihətim olacaq ki, sağlam həyat, sağlam həyat tərzi sürsünlər, pis vərdişlərdən uzaq olsunlar və dərslərinə yaxşı olsun. Çünki bizim gələcəyimiz siz gənclərin əlindədir. Siz sabahda olanda mən bugünkü gənclərimizdən fəxr edirəm. Sabahda olsunlar, öz yəni seçdiyi peşanın peşəkarı olsunlar. Sizə hamınıza uğurlar arzu edirəm. İnşallah növbəti görüşlərəcək. Sizdən də bir xahişim olacaq ki, o bəx video rolik düzəltmişsə, onu mənə zəhmət olmasa göndərəsdə vaçam. Atacağım məlim, atacağım. Bu görüşdən sonra atacağım. Bu arada şeydir, bir dəqiqə. Bu arada hamıya təşəkkür edirəm. Yəni aktiv olanlara dərin minnətdarlığımı bildirəm. Bir də nəyi nəzərinizə çatdıracaqdım? Dəqiqə. Hə, bir də ki, yəni deyəcəkdim ki, yəni müəllim hazırda, yəni təlim məşq toplantısındadır. Mən yenə təşəkkürümü bildirirəm. Bir də ki, mən YouTube-da yəni çox adam yazır ki, müəllim mən fəxr edirik, halal olsun, fəxrimizdir. Bunlar da mən çatdırmağım vaxtınızı ayırdım. Çox sağ olun, minnətdaram. Mən də sizin kimi gənclərlə fəxr edirəm. Allah sizi qorusun. Sağ olun.